Bu müharibə döyüş meydanında udulmalıdır. Avropa İttifaqdan sensasiyalı mövqe. Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell arzu edib ki, Ukrayna ilə münaqişə diplomatik yolla yox, hərbi yolla həll olunsun. TAS agentliyinin yazdığı kimi, belə açıq döyüşkənlik Avro İttifaqın bütün tarixi boyu tamamilə görünməmiş yenilikdir. Borrell bu fikri Ukraynaya Avropa Komissiyasının başçısı Ursula von der Leyen də birlikdə səfərindən sonra Twitterdə xəbərlər seriyasında nümayiş etdirib. Bu müharibə döyüş meydanında udulmalıdır, bold el yazılıb. Bu zaman o növbəti dəfə ötən ayda Ukraynaya silah alınmasına əlavə olaraq 500 milyon avro ayrılmasını xatırladı. Bu silahlar Ukraynanın tələbatı əsasında seçilməlidir. Yəni Ukrayna hansı silahı istəyirsə onu sesecək. Və ümumiyyətlə belə fikirlərin səslənməsi sensasiya da oradan da sayılmalı, çünki Avropa İttifaqının sözçüsünün və Avropa İttifaqının belə ciddi xaricişlər və tərkibçiliyi siyasəti üzrə ali nümayəndəsinin döyüş meydanında udmalıq bizə Rusiyanı deməsinin arxasında başqa səbəblər durur. Təbii ki, xoşluqla Putin'in yaxasını buraxmaq söhbəti yoxdur onu döyüş meydanında udub kapitulyasiya eləttdirmək niyyəti var hər halda yetkilinin söylədiyi e, bu sözlərdən belə bir nəticə çıxarmaq mümkündür